Dünən nəhayət futbolcu Azərbaycan çempionatının birinci dəstəsində sonuncu tur oynanılıb. Ümitlinin Milmoğan komandası Qaradağ Lökbatan klubunu qəbul edib. Qarşılaşmaya Türkiyədəki faciə qurbanlarının xatirəsini bir dəqiqəlik sükutla yad etməklə başlayan tərəflər qolsuz bərabərliyə razılaşmalı olublar. Ümumiyyətlə, oyun qarşılıqlı hücumlar şəraitində keçib. Gördüyünüz kimi, çempionatın son oyunudur. Hər iki komanda çalışırdı qələbə qazansa, heç-heçə başa çatdı. Bu da dostluqdur. Buna da şükür. Bir halda önəmli rol daşıyır bizim üçün. Nəsəcə, çempionatı deyərdim ki, uğurla başladı. Yəni, mükafat çarşıyasına düşdü. 3 il mükafat çarşıyasında olmaq çox çətindir. Oyun barəsində deyə bilərəm ki, ben çox istəyirdi. İstəyirdi, oynamaq mümkün deyordu. Yəni, ona görə də ben çox biraz aşağı səviyyədə oynadım. Ona görə də yenə də xalq itirmədi. Yəni, ən azından bir xalq qazandı. Ona görə də uşaqları təbrik edirəm. Bu da mənim birinci oyunum idi. İlk dəfə deyim, işləyə qarşı oynayam öz yerimdə. Oyunlar nə deyim, çempionatın axırıncı oyunuydu. Əzimkör oynadı, vuruşduq, həmişəki kimi. Evdə yenə də deyirəm, elə də zəif oynamırıq. Komandadan çox razıyam. İnşallah bundan da artıq gücləndirmək istəyirik komandanı. Maliyyə cəhətdən biraz durumumuz yaxşı olsa, bura yaxşı olsa, gətirib bu komandanı irəlilərə aparmaq olar. Beləliklə, futbolçular yay məzuniyyətinə buraxıldılar. Bütün futbol sevərlərə və bizlərə maraqlı oyunlar bəxş edən futbolçulara xoş istirahət arzusu ilə Kənan Şahbələngov, Azərlayev saytı, İmişli.